gidiyorum. Tövbelerin ortasında da şöyle yiyeyi yedirik. Yedirik. Şarkı çöreği. Kəlbəcərdə şarkı çöreği. Kəlbəcərdə şəhid olan Azərbaycan televiziyasının operatoru Siraz Abuşov və Azərtacın müxbiri Məhərrəm İbrahimovu miniyə düşməzdən bir neçə saat əvvəl çəkilmiş görüntüləri ortaya çıxıb. Kanal 13 xəbər verir ki, bu barədə sosial şəbəkələrdə paylaşım edilib. Video görüntü jurnalistlərin Kəlbəcər çörəyi deyə yavan çörəyi iştahla yedikləri və bundan qürurla bəhs etmələri görüntüləri sosial şəbəkələrdə yayımlanıb. Onların işğaldan azad edilən ərazilərdə hansı zəhmətlə çalışdıqları göz önünə gəlir. Qeyd edək ki, iyunun 4-də xidməti vəzifələrini yerinə yetirmək üçün işğaldan azad edilmiş Kəlbəcər rayonuna ezam olunmuş telekanal və informasiya agentlikləri əməkdaşlarını aparan KAMAZ markalı sərnişin avtomobilinin Kəlbəcər rayonunun Susuzluq kəndi ərazisində tank əleyhinə minəyə düşməsindən sonra Azərbaycan televiziyasının operatoru Siraz Abuşov və Azərtacın müxbiri Məhərrəm İbrahimov şəhid olmuşdular. Bir yerde bakacağım uşaklar. O, onun yeri var.